Xural TV-yə şikayət daxil olub. Şikayətdə deyilir: Mən Cəfərlilil İlkin Bakırovlu 2014-cü ildə Sümbayət Dövlət Universitetinin Tarix fakültəsinə qəbul olunmuşam. 2017-ci ildə təsir haqqını ödeyə bilmədiyimə görə universitetdən yarımçıq atılıb hərbi xidmətə yollanmışam. Hərbi xidməti bitirib geri döndükdən sonra işləmək qərarına gəldim ki, təhsil haqqını bərpa edib davam etdim lakin Qarabağda başlanan müharibədə qardaşım ağır yaralandığı üçün işləyə bilmədim və universitet yenə də yarı yarımçıq qaldı. Sizdən çox xahiş edirəm ki, mənim bu məsələmi işıqlandırasınız. Cəmi bir kursum qalıb, 4-cü kurs. Aidiyyəti orqanlara müraciət etsəm də heç biri baxmır. Gənclər Nazirliyinə, Təsir Nazirliyinə dəfələrlə müraciət etmişəm amma bu məsələyə baxılmır. Atam ikinci qrup əlidir, qardaşım Qarabağ qəssi olsa da, vallahi yenə də baxmırlar. Sizdən çox-çox xahiş edirəm ki, mənim 1 illik təhsil haqqımı ödəməmə köməkliyi edəsiniz. Oxuduğunuz üçün, reaksiya verdiyiniz üçün minnətdaram. <coughs> Al sənə gənçlik. Gənclər siyasətini oxudum. Həm bir problemdir, bir gəncin problemidir. Yəni hər bir gənc qayıdıb universitetini oxuya bilməlidir. Ola bilər ya värvərlədən, ya zəlzələdən, insanın həyatında elə bir problem olsun ki, o yarımçıq qalsın, təhsilini davam etdirə bilməsin. Bu və digər səbəblərdən, amma insan gəlib təhsilini davam etdirməlidir. Ölkədə e, aradan 10 il keçir, aradan 20 il keçir. İnsanlar yaşlı başdır vaxtında belə gəlib imtahana gedirlər və dəstərlərini, haqqını oxuyub tamamlayırlar və diplomlarına Anılırlar. Burda bu, bu bu gənclər siyasəti gəncləri təhsilini tamamlamağa imkan vermir. Sumqayıt Dövlət Universiteti. Bu gün mənə xəbər gəldi, elə indicə işə gələndə dövlət imtahanını vermək üçün birisə Sumqayıt Dövlət Universitetinə qədər pul tələb edir, 800 manat. 800 manatı verməsən, sən dövlət imtahanından kəsilirsən. Bakı Dövlət Universiteti nə qədər pul istəyirdi o? Əhmədova bu bir qadının qadını daha qadını da hamıda yığıldıqdan çıxartdı. Bu demişdi, 5000, 3000, 5000 versəniz, belə də 3-5000-ə kəsir də olmaz, heç bir şey də olmaz. Bu universitetləri bazara çeviriblər. Və sübayət dövlət universitetini də bazara çevirən kimdir? Yaxşı, adamın, ə, deməli, atası əlil, eləmi? Qardaşı ə, Qarabağ qazısı, e, demirik ki pulsuz olsun. Amma gənclər niyə də olmasın pulsuz? Niyə də bu təhsili bu qədər bu həddə gətirirsiniz? Azərbaycanda orta məktəbdə və ali məktəbdə təhsil demək olar ki artıq pulsuz olmaqdan çıxıb. Yəni gənclər normal təhsil ala bilmir bu ölkənin ali təhsil ocaqlarında. Universitet 800 manattan pul yığır dövlət imtahanı üçün. Verməsən kəsiləcəksən. Belə təhsil olmaz. Belə təhsil nazirliyi olmaz, belə Əmin Əmrullayev olmaz, belə Sumqayıt Dövlət Universiteti olmaz və Cəfərlil İlkin Bakır oğlu ilə gəlincə mən tamaşaçılarımıza, xeyirxaxt tamaşaçılarımıza müraciət edirəm. Cəfərlil İlkin Bakır oğlunun təhsil haqqını son 1 ildə 1 illik təhsil haqqını ödəyüb onu məzun edə bilərikmi? Telefonunu yazıram. İlkinin 381 51 051 381 88 67. Əlaqə yaratmaq istəyən universitetdən də əlaqə yaratmaq istəyən İlkinlə əlaqə yaradıb onun problemini həll eləsin. Daha bir gənci itirməyə Azərbaycanın taqatı olmamalıdır.